Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat qəsəbəsində 2 dənə yanbayan həyət evi təqdim edirəm. Birinin qiyməti 56.000, biri isə 59.000 manatdır. Digər evin videosunu paylaşmışdım, bu da ikinci evimizin videosu. Evimiz yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsi, 71 saylı orta məktəbə cəmi 100 metr məsafədə. 1,8 sotda, yerdən də 8 daş hündürlükdə tikilib. Evin sağ tərəfindən padvalına giriş qoyulub, sol tərəfindən də arxa tərəfinə keçid etmək mümkündür. Qapının üzərindən də çardağına birbaşa giriş qoyulub. Qazı suyu işığı daimidir, kanalizasiya xətti isə birbaşa mərkəzi sistemə qoşulub. Evin hər tərəfi yaşayış yeridir, qiyməti isə cəmi 56.000 manatdır. Real alıcı olarsa, qiymətdə indirim ev sahibi tərəfindən olmayacaq. 3 otaq, 100 kvadratda evin ümumi sahəsidir. 71 nömrəli məktəb cəmi 100 metr məsafədədir. Piyada gedə bilərsiniz. Bağçada evin yanındadır. Marketlər, Almarket, Obamarket hər biri evin yanındadır. Və 148 saylı marşrut xətti evin 100 metr məsafəliyindən keçir. Birbaşa da Koroğlu metrosuna işləyən avtobusu. Buradan da Koroğluya uzağa 15-20 dəqiqəlik məsafədir. Bu qonaq otağıdır. Evin dörd tərəfi də qoşa daşından tikilib, kombi xətləri də çəkilib. Avoyları vurulub, polunun lakı çəkilib, evin demək olar ki, heç bir işi qalmıb. Bu isə mətbəxtdir, mətbəxtdə yerdə əlavə olaraq kafel isə saxlanılıb ki, mebel yığılan zaman, paltar yuyan işləyən zaman pola heç bir zərər verməsin. Pəncərlər də şəbəkə pəncərədir. Sənədi də bələdiyyə sənədidir. Qiymət 56.000 deyilir. Alıcıya da indirim var. Əlavə məlumat üçün zəng edərək məlumat ala bilərsiniz. Dəyərli izləyicilərimiz, kanalıma abunə olmağı unutmayın. Bəyəndiyiniz evlərin altında şərhlər bölməsi var. Orada öz fikrinizi qeyd edə bilərsiniz. Bu da sonuncu yataq otağı. Sanitar qoşağı da göstərim sizə. Bu qədər, videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm göz haqqınızı. Halal edin.